kopyasız ya, başa düşürsüz. Bir dana mənim Putin'in zavallığını oxuyuram. Ha yox, sıfatımız eyni deyir şey Nurkan. Sən de Putin zavallığısan. Ha üçümüz burada ayıq indi. Ha yox, çox ya burada. Ya yox, üçümüz girdik. Bu şeydi, open şeydi. Ha davay girdik. Gir ha şubab, şeyin içine, balkanın içine gir. Geldi. Sit, oturdum. Ne var burada? Ay da bağlandı. Ay mı? Niye otururuz? Ben de oturdum. Ay. Sen ne yoxşur bu? O sıçanların biri gelir ölür. O birisi bakır, o da gelir ölür evi de. Buralar niye kanalizasyonla doldu? Aa! Aa! Ay. Yalandan da gel qorxırıq. Uuu iyi. Ayda. Harasın kesti o. Dostlar ben bu tuluka gördüm. Ama ümit edirəm onunla işimiz olmaz. Ben de gördüm ki öz təsarifatına dəmirlə vurdu. Ben de gördüm onu. Ümit edirəm bize girmez o. Neyse. Hala deyən gözde ona girən girən ona girdi. Snitches get stitches. Police station asan. Snitches, bitches and neyse. I'm on my way. Ha bu şeyin iki kesen değil be. Ey ben ne işin olmaz ama uğraşta bu ara. Bunu necə vururuq? Ay kişi, onu vurmaq üçün götürsən böyle kərpici. Alamıq alnının ortasından. Çıxdı getdi, küstü getdi. Gəlin getdi ya, gəlin bayaqkin başına kərpici vurdum qaçdı. Nağarır ha bu? Nağarır. Əmələrə göstər, əmələrə göstər. Sox çivə. Küstü getdi ala. Bunları başına kərpic vuranda küsüb gedirlər. Burada birinin təsarifatın... Ay da on... Aaa! Yox, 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 yox. Not today. Aaa, bu nədir? Kim deyəm da ki, Rəşad? Uşaqlar, gəlin arxamca, burada giriş var. Burada nəsə var? Bağla. Siz nətər adamlarsınız? Gəlin görüm uşaqlar. Mənə mən şeyə baxım, konsollara baxım. Mənə 2 dənə açar veriblər. Mən orada bir dənə şkaf var. Qayıdıb şkaf aça bilərəm. Mıx Məmməd gəldi. Qaç. Mən qaçdım uşaqlar. Rəşad gedək də məndən. Gedək orada şey var. Gəldi. Konteyner var. Gedək konteyner. Öldüm. Öyle. Öyle. Bir çox gör. Gəl mənlə burada. Gəl burada, buna bax. Bax, açdım şeyi. Nə var bunun içində? Nədir bu? Batarya götürdüm, hə. Batarya götürdüm. Bu nədir? Dinamit? Üstünə çıxsam nə olar? Çıxma. Heç nə olmadı. Zombi içindir. Sən də çıx. Oturun. Götür getdi onu. Yeni geldi. Gəlir. Harada? Gördüm. Qoy gəlsin. Ooo bu nə yoxşur hə? Yox gəlmə yanma amıq. Nəysə mən girdim uşaqlar polis otağına gəlin təzdən. Yox, kaç. Ürəkli olun, gəlin. Gən getdi, buradakı xiyarın arxasıca. Orada onsuz da qapını açamır ələk. Sözümü geri alam, açıb gəzir ücə. Bu əlimə yüksək qorxunla məyəxin gəzir. Mən gizləndim. Ya da yox. Gəl, can kim istəyirdi, gəlsin götürsün. Mən. Bu, kim osturdu, bu, Başım xarab oldu, niyə? Mən niyə narkomaniya kimi? Kimdir bu da kayf tutan? Gördüm orada bir dənə yekə var, kayf tutur. Yox, yekədir prosto. Başına butulka vuraq. Mənim heç nəyim yoxdur. Mən get-gedə lap dəmlənirəm, niyə? Buradan ikinci mərtəbəyə qalxa bildik, gəlin. Gəlin, görüm.
Şimdi sen dur görüm orada. Hemen. Sağ ol ben Burat. Ben balgabağım. Ben balgabağım. Sağ ol Burat. Ay geldi. Ay köpek geldi. Sağ ol Burat. Helalik. Yok. Ay hadi. Ay fazlıklar. Ha burada gömsem bıçaklı xiyar var. Bizi Rəşadla doğramağa doğramağa çalışır. Kömək. Mən də aa öldüm. Blin soxdu mənə bu. Sağ olun uşaqlar. Mən oyunu bitirdim. Ya mənə qaçdı bu. Nurxan bağışla bizi. Ay soxur bu mənə. Nurxan. Sarasız. Nə pis elədi ya Nurxan qoyduq getdik. Harasız siz? Ölmüşsünüz ki sizler. Oy da ona bak yazık. Sen gözdürün. Har ölmüşü bırak. Sen ölmeyi gözdürün. Ben palka bakam. Ben geri kaydıram. Ben Nurxan yanına. Ya da yok. Ya da yok. Ya da yok. Bence de yok. Nurxan devam. Sen görürüz bak burada. Salam. Nurxan biz burada sen gözdürük de. Get devam elə. Qabağa get devam elə. Biri mən oradan qaldırmalıdır, qalxa bilmirəm. Şeyim düzdür, orada qapının ağzını nəsə eləməliydi, bilmirəm. Və orada qapı açdım bu arada, ora girmədik biz. Qapını açdım, ki, mən qaldırmalısız oradan yuxarı. Gəl, Rəşad, qayıtdıq xiyarın yanına. Yerdə nəşəni necə götürürsən? Kərpici götürdüm, qoydun adam başına. Gəl, mən başını qatıram, gəl. Bunu görməlisiniz də, yəni stolun başında qaçırıq da, böyle fırlanır bura bura. Ay sən qaç orada Aysa, mən Nurxan, Nurxan gəl bura. Mən sana tək kömək edeyim. Bilmirəm. Nəsə fikrim dəyişdim. Mən. Nurxan gəl bura, gəl bura. Burda yeri var imiş. Gəl, mən açdım qapını, içərdən açılırmış. Okey. Bu xiyar gəl, amıq. Get burdan. Davay Nurxan gəl bura, gəl Nurxan. Qaç. Qaç. Ay sağ, qəşəy. Canım yarıdı. Ora yox. Nurxan ora yox. Gəlin bura, arxaya. Bura. Bu xiyara bax. Soğ çıbə. Getdin, qaçdıq. Mən istirəm ondan. Nağardın amıq. Mən bir anlıq çər bıraq. Yo. Nurxan gəl də gəl. Gəl amıq arxaya gəl amıq gəl. Lazım deyil əl çək ondan. Çatdıq ə birinci missiyan elədi. Left 4-ə oxşur biraz. Konkret hə. O zombilərdən qaçıb sonda. Polis. Gözəyəm nə var? O da zombidir. O da zombidir. Yo zombi deyil adi adamdır. Mən silahını istəyirəm. Fövqalada işləyirəm. Onu hardan almış ha? Bu da zombi də, buna bax. Ağzı gözünə gündədir. Deyil amma zombiləşir məncə. Deformasiya olur. Get to the snake. Snitch. Nədir? Hardan snitch eləcək? Hara gedəcək? Hardan giririk? Bu arada təxmin hər dəfə şeyi. Evet, çıxardım. Bataryası azdı onun. Nəyi çıxardırıq? Şeydə, bir gecə görüşüm. Gece görüşü neyle aktive edilsiniz? F'den. Neyle? F. Er? Fı. Ciddi siz ala, ben hiç bilmirdim ya bu var. Bayağıdan giremirəm ben. Mende elimde 2 tane batarya var balaca. Zor, o bir şey içindir. Gece görüşü içindir. Ağzı artık kaçıp var. Bu tarafa ne tarif geçirik? Geçen sual. Neyse biz de o tarafından gelmeliyiz. Bak buradan kapı açıldı axı. Diye fırlanmalıyız tezlenmeye. Ay, inan, gitmek istemem bu yana. Ona göre sürekli olmak lazımdır. Kaçma. Sol taraf, ay kişi sol taraf, hara qaçsız. Bura. Gən getdi arxamca, bəli, mən putulka tapdım yine. Uşaqlar, bura gəlin, uşaqlar, ay ya da gəlməyin. Burada bir şey var. Bu arada bu taraf açıq idi, biz oraya gəlməyin. Uşaqlar, putulka var burada, gəlin götürün. Bir də divar açmaq üçün, şıqaf açmaq üçün açar. Onu da götürün. Mən bayaqca qalışı silahını atarım. Auto, tut ki. Dostlar, burada kimsə tapmışam.
Push the snitch. Ha, elə bunun yanına getməliydik. Pokemon'sı bir dənə. Qaşay, qaşın gecə görünüşü. Sür, davay, tələ amıq. Tələy, tələ apar. Apar. Ne bu təlin biriniz? Generator. Aa, bu nədir? Mən, gəlin bunu açın, bunu açın, bunu açın. İkinizdən biri. Ay, gəlin bunu aç. Ay, yerdə orada oturmuşdu. Ay, it oğlu, it. Ay, it oğlu, it. Ha, nə oldun? Qəşəy, aç görün nə var onun içində. Aa, vuramadım bunu. Qəşəy, fantomasa bax bunun içində. Fantomas. Oy da, nə qorxulu oyunda. Çok korkulu oyundu ya. Tırıxladım elab. Ha, bunlar bize bakırlar ya. Biz elə bil şey, eksperiment aparırlar elə bil. Biraz da, biraz da, biraz da. Bir nəfər də keçsin, gəlin, keçsin, gəlin. Aaa! Aaa, qaldır amıq, qaldır, qaldır. Nəsə gəlir oradan, özü pis gəlir. Geç. Gəlin. Aa, burada arda başqa adam var. Zombidir yoxsa? Ha, yox, adamdır, real adam. Salam dostum. Apça, xiyarsa nəsə? Silahım yoxdur mənim. Xiyara bax. Diqqət amıq. Dirildə bilərəm. Canım. Ay, mənim canım var. Batarya şey can dolduranım var. Xiyara bax, kərpicimi götürüm gözü qoy. Mən səs xoşuma gəlmir. Generator qoşmaq lazımdır. Ay bilin, ay bilin. Qaç. Qaçdım, gəl götürün. Al, kərpic amıq. Nə lazım indi, gəlsin götürsün. Bu nədir? Ay, qaç. Bunun qapı bağlamağı vahşi də yəni. Ay kişi, bir dənə mənim ətrafımda şey olan, yaratıq olan. Bunlar məni aşdanə çevirdi, kömək eləyin. Ay, hardasınız? Silahım yoxdur. Ay, gör, hardayıq bir dəyə Musada. Generatoru xodladım. Bir gələ, gəldim, kömək eləyin. Qapını bağladı amıq, əlin g***ə çatmır. Uşaqlar. Parçıqam var. Mən qoyub getməyim, çünki mən burada missiya eləyirəm. Buradayım. Krank. Arxında krank nədir? Kim durub yarpaq kimi əsirəm. Aa, bunu nəsə tapdım ama bilmirəm nə işim. Nəsə olurum. Bu nədir belə? Xotladım da generator, şıq yandırdım. Aa, batarya mı bu? İndi peçimizə odun qoyacaq! Gəlin mənim adıma uşaqlar, mənim adıma da görürsünüz, gəlin ora. Bax, siz niyə şkafları açmırsınız? Burada qutular var, qutularda batareykalar var məsəl üçün, gəlin. Bir dənə batareyka əkinin. Qapını məsələn bombalıydı, açdım qapını. Gəl Aynurxan, sən mənə qulaq asırsan, gəl Aynurxan, gəl. Gir içəri. Əlimdə klizma ilə gəzirəm də prost. Mən kərpic. Kərpic. Ayda, amıq var burada. Amıq var burada. On başın qatın. On götürün başın qatın, o şeyi qoşum generatoru. Kərpici vurum siz başını qatın. Hanı? Hə, götürün aparın. Məsələn də bu qədər. Ay, demədim qapı arası. Bu. Bu, qapının arasında öldü. Ay, çıxar çölədən onu amıq. Ay, qapını örtür. Ay, çıxar çölədən. Ay, bıçaqladı məni kimsə. Mən öləcəm promoyu, mən öləcəm promoyu. Xiyarsan sən. Ay, çöldə qaldım. Bu, bizə kömək eləmək əvəzinə bizi vurur, bıçaqlayır. A, bu yanan generatordur. Hərləndik, fırlandıq, eyni yerə qayıtdıq. Bo! A, qapını açın, ha, öldürdülər!
Ben öleceğim bu arada. Birini de koysam bana. Yok anlam bu da. Ala kerpicinle başından. Nece vururuz? Herhalde bu kabarı vurabilmiyorum bayağı. Bası sağla sağ düğmeni, sonra sol düğmenin de vurursan. O da beni soktu. Öldüm. Diriltmezsin mi? Sofan sofana bırak. Aa öldüm, sağ olun. Aa tezeliğin. Soktun ya. Yaxşı yaşayarsan Nurxan. Başkası kime girmeli. Gel buradan amık. Sana sokalım. Kıyar, kırıl buradan. Rəşad gel başın qat bunun. Rəşad. Rəşad kolun dibində. Aa Rəşad kolun dibində. Ay pisi var burada özde. Rəşad əlimin ciddi bu Rəşad. Sən haradasın? Ay Rəşad, ay Rəşad. Ay Rəşad, ay sağ ol. Aldırım. Başın qatıram. Ay sənin ananı. Nəfis qoydu ha. Şala ikinci generatoru tapdım. Bunu başın qatına aparın da buradan. Gələ başınla. Nəsə ikinci generatoru məsələ yandırdım bir səsli. Bir yan tərəfə yoldu. Bunun başın qatında şahlar. Bir də var, bir də var, bir də var, bir də var. O birisini də yandırdım. Nəsə qaldı başqa. Bunun başın qatın şahlar. Mənə buraxmayın onu. Mənə yanıma buraxmayın onu. Ups, ups, ups. Gəl, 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 buraya, buraya. Aa buradayım, oraya gitme. Ozduk, buradayım. Bataryakamı bitir. Şey, mənim yanıma bırakmayın, gözdem. Yandırdım da öbür şimdi. Aa, yandayım onu. İkinci generatoru da koştum uşaqlar, şey o. Üçüncü, neyse bilmiyorum, üçüncü videosunu sen de onu koştum. Yo da hala ki koşmamışam, gözlüğünü koşurum. Oy da maraqlı oyun diye, hoşuma geldi. İndi ne kim horror oynamamışam. Zor. Get back to the snitch. Davay getdi. Bayaqki xiyarı təliyir deyə onun yanına. Kim yol bilir? Kalaskalı xiyar ardaydı. Gəl, gəl, gəl Nurxan, ardasan, gəl. Gəldim arxanıza. Yox, bura deyil. Amma buralara yax. Hə, bu, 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 bu. Davay, qaldırın. Qalırsın, mən qaldırım. İkimiz qaldırırıq. Rəşad keçir, sonra Rəşad tutur, biz qaldırıq, keçirik. Ha, yaxşı. İndi tutun, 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 tutun. Davay, keç, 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 keç. Mənə orada bir dənə xiyar var. Gəl ikinci dəfə bıçaqlayır heç nədən prost. Ayda butulka zat da yoxdur. Bunlar nağarlar ha burada. Oy, oy ayıb da. Ha, harda? Ayıb da. Orada üzdə yanıblar ikisi də kül olublar. Açar tap find the key məzələnsən. TV-yə bax deyir. Aha, TV nəsə deyir gözdə. Məndə ha, can key heart. Heart. Ürək, uşaqlar ürək. Deyək, məndə var, yoxsa yox. Yox. Uşaqlar açar burdadır, gəlin. Açar ürəkdir, gözləyin deyir, açar ürəkdir. Aa, bədənin içindədir deyir. Ay, qurtdalayın. Gözlə görüm. Aa. Mən baxmaq istəyirəm ona, baxmaq istəyirəm. Dən, mədəsinə aa. Ondan bıçaq çıxdı, bəli ürəyində deyirdi. Əlimi soxdum, böyrəyindən bıçaq çıxdı. Ya gündən bilmirəm. Şo. Getdi. İşte, işte. İşte Mehmet. Ha, burada xiyar gələcək bax bir dənə. Abi, başın qatın. Mən aparıram adam. Yaxşı. Deyir eləməməlisən bunu eşitdin deyir. Adamı deyir. Aa, bizim danışdığımız adam deyir. Hə. Gözlə bir tam bıçaqdan zaddan, baltadan zaddan tapım nəsə. Ay, bu boş. Ay, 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 ay. Mən silahım yoxdur, kim eləyin? Eşək kim şey deyil? Ooo! Aaaa! Şey! Ay yekə şey div! Ay div! Ay yekə şey var! Dayan bunu YouTube'a çəkəm verəm. Qaç, qaç, qaç. Qaç da sözdüm hala. Gizdən hə. Aaaa! Yox! Çömelmək də olmur yanında. Otağa gəl, otağa gəl, otağa gəl, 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 oraya, buraya gəl, gəl. Bağla qapını, bağla qapını. Ey, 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 hara getdik siz? Dostlar! Mən bu itəliyim. Mən bu itəliyim. Yox, görmədim mən, görmədim mən. Gəlmə, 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 gəlmə. Adiyan, ipuzlarını götürmək lazımdır.
şeyini... Ayda, köməkləyir uşaqlar! Aa, ben öldüm. Nurxan, Rəşad, xilas edin. Otaqda tək qalmışam, ondan çıxış da yoxdur. Really? Yox, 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 çəkdim özümə tərəf. Qəşəy, apar, açarlar tapmalıyıq 3 sənə, gözləyin. 3 sənə bədəndən 3 sənə açar. Çəkdim özümə tərəf, gizlənmişəm, mən tapsa, vissi öldün. Yox, yox, ay, bliyyə. Davay, davay, qəşəy, Nurxan, apar, açarın birini tapdım. Aparmıram, o mənə aparır. Açarın birini tapdım, aa, qəşəy, apar, apar onu Mokoko ilə ölənə qədər. Deməli, ikinci meydin içində açarı çıxartdım. Xiyar ardadır. Arxında. Ay, tok vurdu məni. Niyə? Nəsə mənim üçün qarlı. Aaa, gəldi o xiyar. Bəlkə, aşağıda, bəlkə başını qataq. Bəlkə başını qataq, siz itəliyin ona şeyi. Xiyara bax. Xiyara bax. Təsarifatına bax. Maşallah, beton yetməz. Ay, ay, ay. Eşit. Of, nə qəşəy. İtəliyim bunu uşaqlar, ara itəliyirik. O tərəf. Qəşəy Nurxan, irəli. İş davam edir, işdə, getdi o, başlıq at. Aa, burada tok var uşaqlar, o divi gətirə burada tok vursun, öldürsün. Div arxamıza düşürdü səkmənə. Aa, bax, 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 bax. Vaxt varkən qasar. Ay, vurma, ay, vurma, qəşəy Nurxan, yox. Davay Nurxan, kömək elə, ya kimsən, qəşəy. Açar tapmalıyıq uşaqlar, açar, açar. Tuka götürdüm, hə, gözlə görürüm. Səs görür bu. Sən niyə soxursan ki, özünü çox da səs versən? Ay kişi, açar axtarın, əlinizi soxun meydlərə. Tapdım bir açar. Gör, kral açardı. Yox, deyilmiş. Abi, bayaq var idi, bir görür. Burada sol işarəsi var idi, bir ay, gəldi, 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 gəldi. Sö, tapdım açarı. Kral açarını. Kral açarını tapdım. Bu o bıçaqlayan gəldi. Kimin əlində nə var sən? Aaa! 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 Abi bozdu. Öl elə amıq. Bir şey var vurun yenə o. Aaa uzaq durmadan. Bu məqsədi nədir yəni? Bunu niyə belə eləyir? Burası da problem. Ayda, oğraş buradadır. Oğraş gördü bizi. Oğraş kimdir? Yekə daş qaşlı. Ağaş. Bağlaya bilmir yoran. Şala canı kimin azdı? Gəlin can götürün mənim. Buradan. Nurxan gəl. Aç onu götür. Bura açar lazımdır. Açarlar şeydə septemdədir. Na septemdə, septemdə nə kəzər açar? Bayaq kim eşitmək idi? Əmən hər meyitdə başqa-başqa açarlar var da çox meyit eşmək lazımdır. Qəşə bir nəfər orada nəsə var onun başını qatın. Aa, yo, bu açar deyil. Bu açar deyil, götürmə, bu açar deyil. Bu açar deyil. Burada da var biri. Davay, sinəndə nə var sinəsində? Alov. Alov, o da deyil. Partlayacaqsan, yanasın. Yoxla da yoxla, sən yenə də yoxla. Yerdə tulka var, tulkanı da götürün. Bir də mənə baxın, mənə baxın. Ay, gəl çıx görüm onun içindən. Haradasın ama. Yerdə tulka var, götür. Qəşəy. Nurxan, bura gəl. Ayda, ayda. Aaa, amıq gəldi arxadan. Uşaqlar, arxadan amıq gəldi. Tapdım açarı. Ay, yox, bu doşandı. Yox, yox, bu deyil. Ay, bu deyil, bu yox. Ay, siz nə arısınız? Burada bir dənə meyit qaldı. Ay, içinə bəhməz. Abəsən onu göstərdim. Nə? Mənim tulkan yoxdur. Al elə amıq. Yazığın ağardı qala. Qaydıb bağlayın. Aa, qaç, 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 qaç. Davay, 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 qəşə qaçdıq. Qaç, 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 qaç. Uşaqlar, mən başın xarab olub, ey nəsə. Aa, məndə də var. Başım tutub qaçsam deyəsən. Aa, mən böyrə... Aa, sən kimsən amıq? Ay. Ay, yana bu babayı qadı nədir, bu kimdir? Aa, bu məni kimsə yiyir burda, bu başım xarab olub deyə. Gözlə, gözlə. Nurxan bura gəl, Nurxan bura gəl, yanıma gəl. Canını doldur, canını doldur. Oyunun alaqasız bir şey deyim, dava çıxdı. Aa, tapdım, tapdım, tapdım.
Ne oldu? Həyatda dava çıxdı. Ha. Nə üstə? Uşaqlar, gəlin. Ay, saf, saf. Açar tapdım, getdik. Növbət açar tapırıq. Let's go. Ay, yeni açar deməli, yeni sür onu. Qəşəy, deyəsən misiyanı qutardıq. Push the snitch, vəsə. Görək, nə oldu? Aaa, tokla işgəncə verir, zor. Davay. Mə. Mazal işgəncə. Davay, siz də. Ah! Xiyar! Ala! Çöp oğlu. Aaa, indi növbə ilə başını qatmalıyıq, onunki tokla buraq. Buka var. Başın qatın da uşaqlar onu. Ay, yoxdur mənə. Ay, başın qatın onun. Başın qatın onun. Fisio, növbə ilə ancaq belə. Ay, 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 amıq. Necə? Qat, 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 qat. Uzaq tut mənə, uzaq tut. Ay, ay, ay. Mən heç nə eləyəmədim. Kərpic yoxdur. Kərpic. Amıq hanı. Uşaqlar, davay. Uşaqlar, iki dənə mərhələni keçmişik, az qalıb. Başın bir əcəzdə qatın. Bu da çox epik səhnə idi. Yox, ağzına sıçdı. Ağzına sıçdı, epik səhnə idi. Belə ki, bu qəşən sıçdı, belə baxdım belə. Uşaqlar, bir əcəzdə başın qatı kimin gözündən qoydu. Çox bu xarab oldu, uşaqlar, getdiniz. Baba, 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 çatdıq, baba, baba. Nurkan, sağ ol. Dirtməsin mi? Şatla qayıtmaq üçün mənə dirtməlisiniz. Xiyara bax, ala. Yox, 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 yox. Lazım deyil, lazım deyil, lazım deyil. Oh, yemək. Lazım deyil, lazım deyil, lazım. Bo, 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 əsəbləşmə. Şatla geri qayıdırıq, uşaqla. Davay, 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 davay. Nurkan, davay, qaç. Davay, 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 Rəşad, gəl, tez ol. Qəşəy, son bunu. Bundan bir dənə qoydular. Amma evi yox, da yəni. Hə, da nə olacaq? Bugün var, sabah yoxdur. Ay, yekə şey olan oradadır. Amma gəlin, kömür. Üç nəfər də olmalıdır burada, gəlin, üçünüz də olmalısınız, gəl. Ayda, gözləməliyik. Bak, soxdu mənə də, tək qaldın. Sən bizə soxdular. Yox. Sizi qoyub gedə bilərəm. Yox, yox, amıq, yox. Qıra burdan, get. Utduq. Utduq. Həqiqə utduq. Utduq, sən əl utduq. Biz yox, sən utduq. Ha, mən utduq. O getdi daha, Rəşad. Amma dirildən var məndə, başın qaçan dirildə bilərəm. Hə, yox, başın dirild nədir? Biri tokludur, biri şeylidir, qaç. Ay da, nə pis elədi bu? Pis elə. Mən buradayım. Ay, mənim üstümü otur deyə bildiyim. Ay da, qıl qalmışdı, xilas edirdim Rəşadı. Öldün? Hə, öldüm. Ay, bilə. Yox, ha, ölmədim. Başın qat ol, mən şey eləyim mən. Başın mən. Aha, pox. Öldüm. Ah, soğuqdu. Oğraş, bıçaq soxan gələnlər. Ay, peçimizə odun qoydular ki, nə oldu, hə? Udmuşduq axı. Qaç, qaç, qaç. Rəşad. Rəşad. Rəşadın ağzına. Ona bak, oturublar üstümə. Bo. Toxdum ilə Rəşada. Ay, məni qaldırdı, buna qayırır. Ay, təsərrüfatı ekranda. Gedin, xilas olun, məni atın. Əsas, xilas olun. Var bizim səhvdən qardaşımız. Ay. Utduq. Easy. Ha, hamısı yuxuymuş bunların. Nə? Nurxana bax. Allah. Nə konkret o üzdü elə? Nə? What? Buna nə, ona bax yəni, buna bax.
Rəşad, yaxşıdır yerin. R'ya bas, R'ya bas Rəşad. Aa, elə deyim.